biz daim bu ərazilərdə görürük ki, bir neçə dəfə təkrarlanıb, həmin ərazidə maşınlar, piyadaların həyatlarına son qoyub. Amma artıq bundan sonra həmin ərazilərdə hadisələr baş verməyəcək. Çünküsünü əməkdaşımız Pərvin İsmailova davam edəcək. Paytaxtın Nərimanov rayonu, Fətəli xan Xoyski küçəsində yeni keçid inşa olunur. Hazırda gördüyünüz kimi ərazidə qazıntı işlərinə başlanılıb. Yeni inşa olunacaq yeraltı keçid 2 giriş-çıxışdan ibarət olacaq ki, hər çıxışda bir eskalatorun quraşdırılması nəzərdə tutulub. Əvvəllər çətinlik çəkirdik yolu keçəndə. Yol qəzaları, hadisələr çox baş verirdi. İndi bu yeraltı keçid çox yaxşıdır. Mənə gəlir ki, bizim rahatçılığımızı təmin eləyəcəkdir. Həmçinin eskalatorların kənarlarında əlil arabalarının keçməsi üçün xüsusi zolaq da olacaq. Gördüyünüz kimi qayaların qırılması prosesi davam edir. Yeni inşa olunacaq keçidin ümumi uzunluğu 120 metr, eni 6 metr, hündürlüyü isə 3 metr olacaq. Keçid 2 ay sonra paytaxt sakinlərinin istifadəsinə veriləcək. Pərvin İsmailova, Seydir Beyvazov, Space.